Hər vaxtınız xeyir olsun mənim dəyərli izləyicilərim. Söz verdiyim kimi kərə yağından da şokolad yağının hazırlanmasını göstərirəm sizə. Mütləqdir ki, kərə yağı olsun. Mən Ankor kərə yağından 100 qram kənara qoydum. Ev temperaturunda yumşaldı. Daha sonra üzərinə 5 xörək qaşığı kakao əlavə elədim. 1 stəkan şəkər tozu əlavə elədim. 1 stəkan da süd əlavə edib blenderdan keçirdirəm. Ta ki əmələ gələnə qədər. Yəni görəcəksiniz ki, tam şəkildə hazırdır. Əgər blenderınız yoxdursa, mikserdən istifadə edə bilərsiniz, amma mikserin ən yüksək dərəcəsi ilə çalmaq lazımdır. Öncəliklə görəcəksiniz bu cür çürüntü kimi olur. Biraz da qatışdırdıqdan sonra bir 7-8 dəqiqə görəcəksiniz ki, artıq şokolad yağınız hazırdır. Hazır olduqdan sonra içərisinə xırdalanmış fındıq ləpəsi əlavə edirəm. Qozla, badamla, püstə ilə də əvəz edə bilərsiniz. Daha sonra duru olduğu üçün qoyuram soyuducuya. Yarım saatdan sonra belə götürsəz görəcəksiniz ki, artıq qatılaşıbdır. Çox dadlıdır qızlar. Yəni bunu mən sizə duru yağla reseptini vermişdim. Kərə yağı ilə istəyənlər də oldu deyə. Bilirdim, yəni istəyəcəksiniz, onun üçün paylaşdım. Möhtəşəmdir, dadı dəhşətdir də, Nutelladır. İnanın ki, marketə day bundan sonra şokolad yağı alıram deyə getməyəcəksiniz. Məsləhət görərdim ki, 2-3 yəni pors birdən hazırlayasınız. Çünki qaşıq-qaşıq yeyəcəksiniz. O qədər ləzzətlidir ki, hazırlayın. Çox ləzzətlidir. Hazırlayın. Hazırlayanlara indidən nuş olsun deyirəm. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Heç kim gözü, heç kim qazanda qalmasın inşallah. Kanalımı izləyirsinizsə like etməyi unutmayın. Sağ olun, salamat.